Əli Vəliyev 1901-ci il fevralın 27-si Zəngəzur mahalının Ağudu kəndində anadan olmuşdu. Yaradıcılığa Bakı Mərkəzi Firqə Məktəbində oxuyarkən başlamışdı. Qarlı Dağlar, Qəhrəman, Ordenli Çoban, Ərköyün, Ana Qız, Sübut və digər kitabların müəllifidir. Xalq yazıçısının Azərbaycan ədəbiyyatının inkişafında, nəsr dilinin zənginləşməsində özünə məxsus yeri var. O, xalqımızın taliyini öz şəxs həyatında yaşamış, onun ağrı acılarını ürəyində daşımış, ermənin daşnaq zülmünün hər cür sifətini görmüş, didərginliyin, qaçqınlığın əzablarını çəkmiş, fədakar bir şəxsiyyət olub. 1933-1934-cü illər Şərq Qapısı qəzetinin redaktoru, 1937-1941-ci illərdə Azərbaycan Sovet Yazıçılar İftifaqında çalışmışdı. Bir sıra orden və medallar ilə təltif edilmişdi. Silsilə romanlar müəllifi Əli Vəliyev 2 fevral 1983-cü ildə Bakı şəhərində vəfat etmişdir. Rejissor Vasif Məmmədzadə 2011-ci ildə Əli Vəliyev adlı sənədi film çəkmişdir. Yazıçının əsərləri indiyə dək sevə-sevə oxunur.